home, the only place I feel alone. I need the fabric soil. Sun wrapping under my feet, these kids are out of here. Ahtan müəllim, gənclik sizin üçün nə demək? Gənclik mənim üçün şəxsən həyata müstəqil addım atmaq, hər şeyin start verildiyi bir ömrün bir kəsidir. Gənclik cəsarətdir, gənclik ümiddir, hərəkətdir, yenilikdir. Gənclik ömrün baharıdır, həyat qaynağıdır. Albin maksadınız neçə yaşında hissedirsiniz? Aslında bu sualı gözləmirdim. Ama faktiki 33 yaşım var. Bəzi 18 yaşımdan sonra hələ yaxşıyam. Gənclik insanın ən təhlükəli dövrü, ən maraqlı, ən xoşbəxt dövrüdür. Gənclik sağlamlıq, gözəllik, gələcəyə inam deməkdir. Gənclik insanın həyatının yaz fəslidir. Gənclik ona görə xoşbəxtdir ki, onun gələcəyi. Mən yaşlı adama gənclik haqqında sual verirəm, mən nə deməyim? Gənclik insanın ən gözəl, ən yaxşı, ən nətər deyim, o götürümlü dünyanı kəşf eləyən bir dövr. Gənclik gözəl bir dövr. Rafiq müəllim, siz özünüzü neçə yaşında hissediyorsunuz? Nətər deyim. Hamı həməşə istəyir, yəni yaşlılar. Özünü cavan hissediyorsun. O nədənsə paradoksdur da bu. Cavanlar da həməşə istəyir, özünü yaşlı hissediyorsun. Hələrəkənin alırsınlar, yəni bu. Mən belə də özümü haradasa bilmirəm. Nü belə də 45-50 yaş arası. Gənclik mənim üçün, bütün yaranan üçün, həyat üçün günəş nədirsə, gənclik də insanlığın günəşidir. Mən belə başlayıram ki, gənclər bizim həyatımızın günəşidir. Salam əleyküm. Nur müəllim, gənclik sizin üçün nədir? Gənclik mənim üçün geri qaytarmaq istədiyim ən böyük arzularımın, maraqlarımın birində qalib ki, artıq gənclik keçirilməsi bu mənim mümkün deyil. Təbii ki, mən də yəni 31-32 yaşındayım, o qədər qoca da deyiləm. Yəni, gənclik gözəl şeydir. Gənclik insan həyatının parlayan, heç bir zaman ayrılmaq istəmədiyi dövrdür. Gənclik yeni nəsil deməkdir. Nur müəllim, gənclik sizin üçün nə deməkdir? Gənclik mənim üçün elə asan xidmətdə işləməyin özü bir gənclik deməkdir. Kollektivin gənc olması, gənclərlə işləmək insanın daimi gənc qalması deməkdir. Yadmaca. Səhv girdin. Biz oradan başlayalım. Ne çekeyim? Benim için de yok. Bu tarz hoşuna gelir. Ben de bu tarz hoşuna gelir.